Bağışlayan və mehriban Allahın adıyla. Salam hörmətli tamaşaçılar. Global TV-nin efirində Allaha doğru proqramında hər birinizi xoş gördük. Bugünkü mövzumuz Kərbəla bizə nə dərslər öyrədir? Qonağımız isə ilahiyyatçı Hacı Qurban Cəfərovdur. Salam Hacı, xoş gördük sizi. Aleyküm salam qardaş, xoş gördük. Təşəkkür edirəm. Hacı, deməli Kərbəla hadisəsindən 1400 il keçsə də yenə də öz gerçəkliyini və yeniliyini saxlayır. Bu, ona görədir ki, bir səbəb olaraq ilahi rəngi boyadı, ona görə o daim qalacaqdır. Və həmçinin Kərbəlada əsrlərin şücaəti və onların xütbələri vasitəsilə ondan sonra gələn imamlar və alimlər Kərbəla hadisəsini göz önündə saxlayaraq daim yaşatmışlar. Və şəxsiyyətindən, peşəsindən asılı olmayaraq hər bir kəs Kərbəladan özünü önünə götürür. İlk sual olarak Kərbəla hadisəsində nə var ki, belə bir məktəb halına gələ bildi, belə bir nümunə ola bildi? Allahümme salli ala Muhammed ve ali Muhammed. Bismillahirrahmanirrahim. Ve bihi nesta'in innehu khayrun nasir ve mu'in. Ve sallallahu ala rasulih al-amin. Rabbi şrah li sadri ve yessir li amri ve hlul uqdatan min lisani yefqahu qavli. بحق فاطمة وأبيها وبعلها وبنيها والسر المستودع فيها اللهم صل على محمد وآل محمد. Kərbələ hadisəsi barəsə dediniz ki, Kərbələ hadisəsi necə ola bildi ki, bir məktəb və nümunə halına düşə bildi və bütün insanlar da bundan sahəsindən asılı olmayaraq, ixtisasından asılı olmayaraq bundan örnək götürə bilirlər. Əvvəla budur ki, bu bizim ləfsimizə uyğun, söz üslubumuza uyğun Kərbəla ilə bağlı sözə biz Kərbəla hadisəsi deyirik. Əslində baxın, Kərbəlada baş verənləri İmam Hüseyn əleyhissalamın tərəf müqabillərinə Allah hadisə elədi. Səba surəsinin 19-cu ayəsində bir dənə ayə var bu barədə, elə zeyhnimdə olmuşkən deyim. Mütəala Allah deyir ki, fəcəəlnahum əhadisə. Biz onlar üçün hadisə qərar verdik. Yəni, o səba qovmun gələcək ümmətə azğınçılıqdan amanda qalmaq üçün ibrət elədik, onları hadisə elədik. Yəni, hadisə deyəndə, hadisə budur ki, elə Kərbəlada o cinayəti törədənləri Allah hadisə adlandırır. Məsumlar onların özün hadisə adlandırır. Həzrət İmam Hüseyn əleyhissalamın özünün varlığı bir dənə məktəbdir. Baxın, necə ola bildi, nümunə ola bildi? Bir varlığın ki, vücudun Allah özü xəlq eləyib. Və bütün idarəçiliyində Allah özün nizam düzüb və bütün idarəçiliyində Allahın rəngindən başqa məcazi mənada heç bir rəngi yoxdur. Bu özlüyündə bir nümunədir. Hadisəni Allah tərəf müqabillərinin əli ilə törədir ki, dünyaya məktəb tanınsın. Əslində, Kərbəlada baş verən bu məsələlər İmam Hüseyn əleyhissalamın məktəbin təbliğ eləyib. Qeyradi bir iş görmüyü əslində. Yəni, məktəbin özü vücudu, özü məktəbdir. Hadisəni Allah bunların başında yaradıb. Bizim zahiri baxışımız budur ki, Kərbəlada bir hadisə baş verdi. Kərbəlada Allah cinayət qərarı da ispat elədi. İlahi rəngə boyanmış bir məktəbi də dünyaya. Əslində, Kərbəlada İmam Hüseyn əleyhissalamın tərəf müqabilləri hərəsi bir İmam Hüseynin barəsində mübəlliq idi, təbliğatçı idi. O hadisəni yaratmalı idilər İmam Hüseynin şəxsiyyəti dünyaya bəyan olsun. Üçün bu məktəb üçün Allah baxın, çox əcibdir ya, fərqli yanaşma istədim eləyə mövzuya. Görürsən, bəzən insan bəzi işlərə çalışır ki, bir işdə müvəffəq olsun ya nə. Görürsən, bəzən Allah başqa bir vasitələrlə, başqa vəsaillərlə onun işini özü qabağa aparır. Misal, İmam Sadıq əleyhissalam deyir ki, sən dua eləyərsən özün üçün qəbul olmaz. Başqası üçün dua eləyərsən, Allah sənin elədiyin duanın ehtiramına sənə iki mələyi müvəkkil eləyər. Sənin duanın qəbul olunmağı hələ sual altdadır, amma mələikənin duası ki, geri qayıtmaz. Onlar sənin işinə həll eləyər. Misal dedim daha. Görürsən, bəzi işlər var ki, insan onun üstə çalışır, öhdəsindən mümkündür gələ bilməyə. Allah özü bir dənə yol açır başqa bir vəsailələr. İnsan heç ağlı gəlməzdi. O işin həllini tapdırır. Bəzən Kərbəlada, məsələn, əməvi hakimiyyəti Əhl-i Beyt Peyğəmbər ailəsinə hücum götürməklə ki, bunların ümumiyyətcə məktəbin dünyadan aradan götürsünlər. Xəbərləri yox idi, hər atdıqları addım Peyğəmbər marifçiliyi idi.
Bunlar özleri peyğəmbər marifi ilə məşğul idilər. Ona görə mən o Səbəs Öresin niyə ayəsini, 19 ayəsini misal çəkdim. Əslində hadisən onlar elədi. Allah onları hadisə qərar verdi. Kim məktəbi tanıttırsın. Məktəb necə nümunə ola bildi? Məktəbin özü nümunədən ibarətdir. Amma məktəbin nümunə kimi tanıttırmağı Allah bəni müəyyən nöhtəsinə qoymuşdu. Çox əcib məsələdir ya. Biz məsələyə fərqli cəhətdən tarixi təhlillərdə baxanda baxırıq ki, əslində Kərbalada hər baş verən bir dənə məsələ özü İmam Hüseyn əleyhissalamın mahiyyətini təbliğ edib. Qeyri-adi bir iş görməyib. Elə bilirlər İmam Hüseyn əleyhissalamı şəhid eləməklə, əhləyalın əsir eləməklə bir iş görəcəklər. Düzdür, bunlar dünyada böyük cinayətdir. Özdə misli olmayan cinayət. Amma Həzrəti İmam Hüseyin əleyhissalamın məktəbi niyə nümunə ola bildi? Əslində nümunə idi. Nümunənin bunun yayım xarakterimizi, bunun belə də yayılmaq işi, prosesi keçirdi böyük bir təhlükədən, böyük bir qurban verməkdən, böyük bir can satmaqdan, əhləyalını qurban verməkdən və s. və ilə axır Kərbalada olan məsələlərin hamısını al nəzərə. İmam Hüseyin özü balaca şəxsiyyət deyildi ki, balaca işlər də onun başına gəlsin. Allah o tərəf müqabilləri düşmənlərə böyük hadisələri yaratdı. Onlar üçün ki, İmam Hüseyin tanınsın. İmam Hüseyin düzdür. O dualarda var Allahın barəsində ki, ilahi, sən çox uzaqda deyilsən ki, biz səni başqa yerlərdə axtaraq, sən o qədər yaxınsan ki, biz uzaqlarda səni niyə axtarmalıyıq və s. və ilə axırda duaların özünün xüsusi ədəb qaydaları var ki, Allah sən bizdən haçan uzaq olmuşsan ki, biz səni axtardıq, tapmadıq. Eynən İmam Hüseyin əslində insanı dəyərlər, fitrətin özü İmam Hüseyindən bir nişanədir. Düz, amma Allah bunu o zahiri dünyaya bəyan eləmək üçün, batini təbliğ əlavə, zahiri bəyan üçün gərək böyük hadisəni düşmənlərin üzərində cəm eləməli idi. Amma əslində bu özü məktəbin özü bir nümunə idi. Hətta hazır üzr istəyirəm, böyük bir alimlərdən biri demişdi, dedi, Həzrəti Yusufu qardaşları quyatdı. Deyir, amma pərdənin arxasında Allah quyatdı ki, onu Misirə aparmalıydı, böyük bir vəsvəsi var idi. Bəli, qardaşım, sanki, elə sözümüzün, mən istədim bunu sadə bir üslubda qeyd eləyək. Həm məsələ budur ki, Kərbalanın barəsində biz yaxşı bu cümləni, yaxşı olar istifadə eləyək və daim elə zehnimizə də bu qalsın ki, Kərbalada hər nə baş veribsə, İmam Hüseyin əleyhissalamın məktəbin dünyaya çatdırıb. Baxın, Həzrət İmam Hüseyin əleyhissalam deyir ki, Peyğəmbər sünnəsi aradan gedib bidət onun yerini alıb. Bunu aradan aparmaq üçün Allah bəni Üməyyə, Yəzid hakimiyyətinin başında cəm olan, ona beyyət eləyən, indi hər nə niyyətlə beyyət eləyən ki, bunlar tarixdə öz yerini alıb. Bunlar əslində istəyirdilər, məsələn, bu sünnəni aradan aparalar, bu sünnəni aradan aparmaq üçün İmam Hüseyini şəhadətə yetirib, əhləyalın əsir götürməklə tamamı Peyğəmbər sünnəsi aradan gedəcək, amma sünnənin dirilməyi Peyğəmbər ailəsinin əsir düşməyi idi. Yəni, böyük məktəbin işləri böyük tələblər eləyər. Həzrət İmam Hüseyin əleyhissalamın təbliği bağlıydı Yezidin hakimiyyətinə. İmam Hüseyin əleyhissalamın nümunəçiliyi bağlıydı Əməvi hakimiyyətinə. Bu cəhətdən Kərbalada baş verən işlər İmam Hüseyin əleyhissalamın nümunə olanın insanlara çatdırdı. Özlüyündə nümunədir. Baxın, Allah razıq olan Allahdır, ruzi verən Allahdır. Allah qadir olan Allahdır. Hər şeyə qüdrət olan Allahdır. Allah alim olan Allahdır. Hər şeyi bilən Allahdır. Amma Allah gərək bir yerdə insana ruzi verə, insan başa düşə Allah razıqdır. Allah bir yerdə qüdrətin görsə də insana, insanı xəlq eləyə, ona müəyyən vücud bəxş eləyə. İnsan görə ki, doğrudan Allah qadirdir. Allah hər elmidən agahdır. İnsan gərək o elmi bir yerdən başa düşə görə Allah alim olan Allahdır. İmam Hüseyin əleyhissalam özlüyündə bir məktəbdir Kərbala. Amma bir hadisə baş verməlidir. Bu məktəb təbliğ olunsun, özlüyündə olma, zatında olan insanlara bəyan olunsun. Hadisəni İmam Hüseyin törətmədi ki, Kərbaladakı hadisə baş vermədi. Allah onların özün hadisə qərar verdi. Azğınçılıq yolunu tutub, haqqın qabağını kəsmək istəyən, haqqa mani olmaq istəyənləri, Mütəala Allah misal vurur ki, bunların özün hadisə eləmiş, amma ibrət alın bunlar. Bunlar əslində hər haqqa qarşı müxalif bir cəhə özü haqqın mübəlliğidir. Bu cəhətdən və cəəlnahum əhadisə. Onlar üçün nəyə deyik? Hadisə qərar verdik. Onları gələcək ümmətlərə ibrət alacaq bir yer qərar verdik. Kərbal əslində özü bir məktəbdir, amma onun təbliğatı
onun təşviqatı, onun yolları, böyük şəxsiyyətlərin işləri də böyük işlərdən keçirdi. Allah böyük bu işləri düşmənlərin əlləri ilə baş verdi. Bəli, hazır, çox gözəl baxış bucağı açdınız. İnşallah ki, tamaşaçılar faydalanırlar. Ki, biz Kərbəla hadisəsinin özünün məşrəb olduğunu qeyd etdik. Hətta alimlərdən biri də qeyd edir ki, Kərbəla hadisəsi baş verməklə qiyamətdə insanların bəhanələri əlindən getdi. Dedi, çünki biz insanlar ki, dünyada olacaq deyəcək, biz kimi nümunə götürərdik. Hər kəs kim varsa dünyada, istər qadın olsun, istər qız olsun, istər oğul olsun, istər atı olsun, istər qardaş və yaxud da şəxsiyyət peşəsindən asılı olmayaraq, Kərbəla hadisəsinə baxanda özünə bir örnək götürə bilir. Elə sualın davamı olaraq, hər bir şəxs Kərbəla hadisəsinə baxanda özünə necə örnək götürməlidir? Baxın, əz qardaşım, Kərbəlada baş verən bu məsələlərdə, əslində İmam Hüseyn əleyhissalama bir Kərbəlada Aşura günü olan olaylarla yanaşmaq İmam Hüseynin barəsində düz həqiqətə çatmamaqdır. Yəni bir gündə baş verən işlər, bütün həqiqətlər bunun üzərində cəm olub, bu cür yanaşmayaq məsələyə. Həzrət İmam Hüseyn əleyhissalamın Məkkədən Mədiniyə, Mədinədən Məkkəyə, Məkkədən Kərbəlaya gələn qədər yol əsnasında, səfər əsnasında İmam Hüseyn əleyhissalamın diskusiyaları, İmam Hüseyin Əleyhisselamın o insanlarla görüşləri və onlarla diyalogları İmam Hüseyin Əleyhisselamın hədəfini təbliğ edib. Yəni, heç Kərbəlada Aşura günü olmasa fərz eləsək birdən, İmam Hüseyin Əleyhisselamın söylədiyi xütbələr, danışdığı mövzular özü dünyaya nümunə almağa yetərli bir dənə məktəbdir. Ki, yəni, tək həmən günə bağlamayaq məsələni. Amma Həzrət İmam Hüseyin Əleyhisselam bu səfər boyunca bu danışdığı sözlərin həqiqətin o gündə daha çox görsətdi. Misal, ata məsələn oğlu ilə necə, ata oğul necə bu yoldan ibrət götürməlidir? Elə misal, Həzrət İmam Hüseyin Əleyhisselamın özü ilə oğlu Əli Əkbərin misalı. Məsələn, ana oğulla necə ibrət götürməlidir? Vəhəblə, Məsihiyyətdən təzə İslamı qəbul edənin anasının misalı. Baxın, elə bir şəxs olmadı tarixdə dura araşdıra, hətta inat ucbatından, hətta bu təəssüb keçdikdən səhv axtarma anlamında ola, axtara istəyə nəsə tapa bu yolda, fəzilətdən başqa heç bir şey tapa bilməz. Əlinə onun gözəllikdən və kəmalatdan başqa qeyri bir şey yetişə bilməz. İstəsə, məsələn, bir nəfər ana, məsələn, oğul münasibətinə baxa, baxa Kərbəla şəhidlərinin olan Vəhəblə anasının münasibətinə. Məsələn, kişi ilə xanımın alə münasibətlərində olan, bax elə Həzrəti Zeynəbin özünün alə münasibəti, Həzrət İmam Hüseyin Əleyhissalamın xanımları ilə mövzularına, onlara elədiyi nəsiyyətlərə, vəsiyyətlərə. Məsələn, elə o bayaq misalın çəkdiyimiz Vəhəbin xanımı ilə alə qurmuş bir gənc alə. Ki, Həzrət Peyğəmbərin əsabından bir nəfər var idi, ona mələikə qüsul verən deyərdilər də. Təzə izdivac eləmişdi, gəldi Peyğəmbərin yolunda. Peyğəmbərlə gəldi, şəhid oldu. Hətta onun boynundan təklif də götürülmüşdü bir mənada. Heç onun gəlməyə o qədər zəruri deyildi ki, Peyğəmbərdən icazə aldı. Məruf böyük qəziyyədir. Mən verilişin vaxtına görə qısasını deyirəm ki, onun barəsində Həzrət Peyğəmbər ona özü qüsulu verirdi. Deyirdi, mələikəndə olsun Allah mənlə bu işdə müştərəkdir, buna qüsul verirlər. Belə bir şəxsiyyətlər nə tapıblar, necə oldu ki, gəldilər bu vəziyyətə yetişdilər? Onlar insanlıq nümunələrindən nümunə götürməyə can atdılar, meyl elədilər, qaçmadılar nümunədən kənara. Kərbəlada məsələn bir nəfər xanım öz yoldaşı ilə, kişi ya öz xanımı ilə münasibət baxsın bir dənə Vəhəblə yoldaşı, yoldaşının münasibətinə və onların Aşura günündə olan bir-birlərindən diyaloglarına başa düşəcəklər məsələ nədən ibarətdir. İstər, məsələn, qardaşla bacının münasibəti. Ki, məsələn, bir qardaş istəyər bacı ilə öz arasında necə münasibət bəslənməlidir, ya bacı istəyər qardaşla necə münasibət bəsləsin və qardaşla nə cür rəftar eləmək lazımdır. Baxsın bir Həzrət Zeynəblə İmam Hüseyin əleyhissalamın bacı-qardaşlıq münasibətinə gör nə həddədir. Yəni, bütün, baxın, alə münasibətləri fərdi cəhətdən tutmuş ictimai cəhətlərə qədər Kərbəlada bütün olaylar cəm olub. Əslində, bu hadisələr baş verməsə də İmam Hüseyin bunları yol boyunca, səfər boyunca mövzularında bu mövzularını eləmişdi, mətrəh eləmişdi, üzə çəkmişdi. Amma Kərbəlada bunların hamısı öz yerini almışdı. Misal, babidən elə qeyd eləmişəm, Əmr ibn-i Cünadə var idi. Atası da şəhid olmuşdu, Cünadə ibn-i Kəb, Cünadət ibn-i Kəb. Atası şəhid oldu, özündə 11 yaşı vardı Əmr ibn-i Cünadə. O, İmam Hüseyin əleyhissalam deyir ki,
Oğul sen atan ki şəhid oldu, əvvəlin şəhidlərdəndir. Bəlkə anası da buradaydı, bəlkə anan razı olmasa sən bura gələsən, burada döyüşəsən. Dedi ki, inna ummi hiyyəlləti əmərtəni. Yəbnə Rəsulullah, canım sənə qurban olsun. Elə anam mənə deyib, get bu yolda döyüşdə. Bax, bir ananın övlada, övladın ana qarşısında münasibətinə. Yəni, bütün hallarda insan Kərbalada bu məsələləri Allah o bayaq dediyimiz kimi o insanların əliylə ki o hadisə baş verdi, hadisəsində onların özüydü. Bu olaylar təbliğ olunurdu ki, bir İmam Hüseyin hər şeyin qurbanı elədi ki, bütün dünyanın məsuliyyətin öhdəsinə ala bilsin nümunə baxımından. Bütün hallarda bu nümunələr var, bütün hallarda. Amma burada bir dənə məsələ zehnimdən çıxmasın deyim ki, Kərbalada Hazreti İmam Hüseyin aleyhisselamla bir arada cəm olan insanlar hayatta qəlbində heç bir şeyi büt eləməmişdilər. İnsanları böyük fəzilətlərdən saxlayan maniyə insanın qəlbində Allah istəyən həddən artıq ya ifrat, ya təfrit, ya arxada qalan bir dənə münasibətdir. Ana oğlu ilə münasibətdə, ata övladı ilə münasibətdə, kişi öz xanımı ilə münasibətdə, bacı qardaş ilə münasibətdə. Bu həyat prinsipləri, məaşirət, yaşayışda gərək münasibət o hədd olsun ki, bunlar insanın boynunda olan məsuliyyəti yerinə yetirməyə mane olmasın. Kərbalanın ən böyük nümunəsi bu idi ki, bütün həddlər öz yerində qərarlaşmışdı. Bacı qardaşla Allah istəyən münasibət qurmuşdu. Ata oğulla Allah istəyən münasibət qurmuşdu. Xanım yoldaşın, yoldaşı xanım Allah istəyən, Allahın rizayəti uğrunda məhəbbət edib sevmişdilər bir-birini və s. və ilaxir. Bunlar ilahi hüquqların çərçivəsində bərpa olmuşdu deyə Kərbalada bu işdə bütün gözəlliklər özündə cəm eləyə bildi. Hazır çox doğru vurğuladınız. Hətta İmam Hüseyin salam başqa qardaşı, övladları və yaxud da başqa insanlar gəlib döyüş üçün icazə istəyəndə icazəni çətinliklə verərdi, amma öz oğlu Əl-Əkbər axa gəlib icazə istəyəndə dərhal icazə verir. Əvvəlin onu göndərdi ki, gərək mən rəhbərəmsə, nümunə mən özüm olam. Birinci övladım bu yola addım atacaq. Dünyaya niyə nümunə oldu? Hər kəs bəyəm rəhbər ola bilərmi? Gərək birinci öz əzizlərin, öz işləri, öz əzizlərin, sevdiklərin bu işə birinci qədəm qoydura, birinci addım attıra ki, sonra insanlar da baxa ki, nümunə bu cür olar da. Həzrət Peyğəmbər Qoba məscidi tikiləndə dediz yadıma düşdü ya təbərrükən, birdən çox olar. Qoba məscidi tikiləndə Həzrət Peyğəmbər hamı kimi məscidin daşlarını daşıyırdı. O məzlum eləmişdilərə əmmarı ki, orada bir nəfər gətirirdi, öz daşında verirdi, əmmarı daşıdırdı. O hadisə də orada deyildi ya, Allahın hər işdə bir bayaq bir hikməti var. Həzrəti Peyğəmbərin əmmar barəsində dediyi söz Qoba məscidində deyilib. Ki o bir nəfər gətirir daşların verirdi əmmara. Əmmar dedi ki, ya Rasulallah, bu qovm məni öldürəcək. Dedi, narahat olma, səni bir zalim qovm öldürəcək. Bax, bir dənə məscidin tikintisində bir daş aparmaqda Allah gələcəkdə bir hadisə törədənlərin misalını vurdu ki, dünyada Əməvi hakimiyyətinin, Maviyənin kimliyini Allah neynədir? Bir dənə məsələdə bəyan elədi. Görürsən, hər bir işdə. İndi gələsən sən dünyaya, bütün dünyaya nümunə olan bir dənə məktəb balaca işlərdən, balaca yollardan keçməz. Orada gərək əhləyal qurban verilə, orada insan canından keçə, hər şeyindən keçə və s. və ilaxir. Eynən məsələn, Həzrət Peyğəmbər hamıdan qabaq öz işləyirdi. Dedi, mən gərək birinci, bu hətta ilkin daşı Peyğəmbər özü götürdü, aparırdı. Gərək o müharibələrdə bəzi tarixçilər, o başqa məzhəblər yazır ki, Peyğəmbər Uhud müharibəsində ya Bədirdə bir dənə kənarda dəvələrin, atların, dəvələrin kəcavəsində bir yer düzəltmişdilər. Peyğəmbər oradan baxırdı müharibəyə. Şərt də buydu. Əgər qalib olsa, qalib olub, məqlub olsa Peyğəmbər bunlar o vaxt tapıb Peyğəmbərə hücum edənə qədər Peyğəmbər oradan ayrılsın. Bizim böyük alimlər bunun məntiq və dəlillə ortaya qoyublar ki, bir rəhbər insanlara bu nümunəni olsa, insanlar necə onu qəlbən, heç bir təmanna olmadan sevə bilərlər? Bu nümunə ola bilməz axı. Eynəndə Kərbala məsələsi həmən bu cəhətdən. Hətta necə vurğuladınız, aralarındakı sevgi ilahi olmalıdır. Kərbalada Əl-Əkbər ağa şəhid olanda İmam Hüseyin əleyhissalam təşhid cənazəsində ki, şəriətdə var, övladı təşhid cənazəsində getməli məşruhdur. Hətta orada belə ona riayət elədi. Bəli. O oğullardan, övladlardan sonra. Nümunə olmayacaq. Keçin əvvədə bu belə işlərin birində qardaş sual verdi ki, İmam Hüseyin əleyhissalam dünyaya nümunə ola bilərmi? Bir sual edir ki, nümunə olmayacaq nə var? Bir şey yoxdur, bəli. Nə var ki, orada nümunə olmasın? İbrətdən başqa nə var o
tarixdə. Hazır son sual olaraq səfər ayındayıq. Və səfər ayı ağırdır. Həm Peyğəmbərin vəfatı var, həm İmam Həsən Əsgər, İmam Həsən Əleyhissalamın şəhadəti və həm də bu ayda səfər ayının son günlərində İmam Rıza Əleyhissalamın şəhadəti olmuşdur ki, əsl adı Əlidir. Rıza onun qeyd edirlər ki, hamı ondan razı qalardı. Hətta qatilin məmunun xanımı gəldi İmam Rıza Əleyhissalamdan dua istədi övlad üçün. O öz qatilin üçün belə dua istəmişdi. İstərdim bilən burada bir ibrətli bir hekayə var. İcazənizsə onu demək istəyərdim. İmam Rıza Əleyhissalamın kəramətlərindən, şəfaətlərindən kitablar yazıblar. Alimlərdən biri qeyd edir. Deyir ki, mən Məşəddə minbərdə xütbə edirdim İmam Rıza Əleyhissalamın kəramətləri haqqında. Xütbəni qurtardıqdan sonra minbərdən aşağı düşəndə bir şəxs yaxınlaşdı mənə və o şəxs dedi ki, ağa, siz İmam Rıza Əleyhissalamdan bu qədər şəfaət danışdınız, kəramət danışdınız. Özünüz şahid olmuşsunuz bu məsələnin. Dedi, xeyr, mən sadəcə olaraq eşitdiyim və kitablarda gördüklərimi qeyd eləmişəm. Həmin şəxs dedi ki, mən özüm şəxsən onu yaşamışam. Deyir, mən Tehranın məşhur tacirlərindən biri idim və imkanlı idim. Sadəcə olaraq vəziyyət elə gətirdi ki, mən iflasa uğradım. İflasa uğradım, amma narahat olmadım. Dedim, inşallah ki, təzdən ayağa qalxaram, dostdan, tanışdan borc götürdüm. Küllü miqdarda və çalışdım, yenə iflasa uğradım. İflasa uğradım, ikinci dəfə başqa dostlar ki var, onlardan götürməmişdim, əlimdə qalan başqa dostlardan da bütün nə imkanım var götürdüm. Və üçüncü dəfə iflasa uğradım. Hətta o həddə çatmışım ki, çölə çıxa bilmirdim evdə. Dostlarımın üzünə baxa bilmirdim, hətta həyat yoldaşım belə narahat olmuşdu və qalmışdım, bilmirdim nə edim. Birdən deyir, evdə oturmuşdum, yoldaşıma dedim ki, mənim bir dənə dostum var, ondan ağız asmamışam. Yoldaşım dedi ki, bəs axı o kimdir? Dedi, o İmam Rızadır. Mən deyir, onun yolunda ehsanlar vermişəm, nə qədər ziyarətinə getmişəm. O dostumdan ağız asmamışam. Deyir, yaxşı, onda gəl, mən də sənlə gedeyim, İmam Rızadan istəyə. Deyir, istəyirsənsə getmək, ağız asacaq adam yoxdur. Qardaşıma deyilən, o pul biraz miqdar versin, gedək Məşəd ziyarətinə. Deyir, yoldaşı xanımı öz qardaşından pul istəyəndə pul o qədər həddə gəlib çata bilir ki, ki tək özü gedə bilir, yoldaşı gedə bilir. O həddədir ki, gedib bir gün qala bilməz. Səhər gedib, axşam qayıtmalı təzili. Deyir, mən özüm Tehrandan çıxdım, gəldim Məşədə, gün orta artıq Məşəddə idim, ziyarətdə idim. Girdim hərəmə, İmam Rıza Əleyhissalamın zirəyində, deyir, səcdəyə getdim, saatlarla dayanmadan ağlamışam, istəmişəm. Deyir, səcdədən başımı qaldıranda başım ağrıyırdı artıq. Dedim, çıxım artıq, gəlim, bilet alım, axşama evə qayıtmalıyam. Gəldim, o nömrə ki, verdim, ayaqqabını götürəm, gördüm ki, ayaqqabım oğurlanıb, əlimi cibimə saldım, baxdım, o olan qalan pul da oğurlanıb. Deyir, çox belə biçöf olduğum, üzümü çevirdim hərəmə tərəf, zirəyə tərəf. Deyir, bir söz deməyə utandım, amma ürəyimdə dedim, sən necə dostsan. Gəlmişdim, səndən bir şey istəmək, sən pulumu da mənim oğurlatdın. Ürəyimdə deyir, nə qədər dedim, başımı sirkələdim, çıxdım. Dedim, ta İmam Rıza Əleyhissalamı yaddan çıxartdım ki, o mənə bir fayda verməz. Gəlmişəm, hərəmdə çöldəyim, deyir, bilmirəm nə idim. Baxıram, hərəmdə üçüncüsü olan dilənən insanlar var. Deyir, istədim dilənəm, sonra dedim, ayıbdır. Mən Tehranın böyük tacirlərinə, gələrlər, görərlər nə olar, həm heç bacara da bilmərəm, necə olar. Birdən ağlıma fikir gəldi. Fikir gəldi ki, mən üzdən utanıram. O ki, telefonla bəlkə zəng edeyim kiminsə bir nömrəsinə bəxtə düşər. Ondan istəyərəm, verər, verməz də ki, heç bir şey. Deyir, bir qəpik var idi o telefonla zəng etmək qədər, deyir, telefonu götürdüm, bir məşəd nömrəsini, hər hansı bir məşəd nömrəsini zəng elədim. Zəng elədim, alo dedi. Dedim, mən Tehrandan gəlmişəm, Məşəd ziyarətində pulum oğurlanıb, pulum yoxdur. Filan qədər pul versəz, Allah yolunda sevinərdim, mən qaydardım. Deyir, sən haradasan? Birdən mənə bir xitabım buyurdu, mən də
Həzi ondan dün dedim filan yerdə. Dedi gözlə maşın gəlir arxanca. Maşın gəldi, bahalı bir maşın idi və düşəndə həmin şəxsin danışanda gördüm ki, həmin şəxsdir. Həmin səs tonundan. Bildim ki, yəqin sürücüsü olar. Gəldik Məşəd şəhərinin böyük bir villalar olan bir məmləkətinə yerinə. Bir qapını həmin şəxs açdı. Açdı, mənə salam verdi. Dedi bugündən sən ağasan, mən sənin nökərəm. Deyib, mən də bilmirəm nə deyim. Dedi, gəldi, yemək süfrəsi açdı. Oturduq, yemək yedik, mən də sevindim. Dedim, əsas odur, yemək yedik, indi pulumu da verər, qayıdaram Tehrana da. Fikirləşdim. Dedi, nə qədər pul lazımdır sənə ayağa qalxasan? Deyir, fikirləşdim, deyir, 50 milyon. Oranı pulayla, 50 milyon. Çıxartdı, çək, yazdı, verdi. Mən də baxıram. Dedi, bəs nə qədər borcun var? Dedi, yox, borc məsələsində daxil olma, o çoxdur da, sənlikdir. Mən inşallah düzəldirəm. Deyir, sən denən də nə qədər borcun var? Deyir, 250 milyon. Deyir, çıxartdı bir nəticə, 250 milyon yazdı, təzən verdi. Deyir, mən baxdım, dedim, bu dövrdə heç kim tanıdığını adam belə eləməz. Sən mənə niyə belə elədin? Deyir, sən o məsələyə daxil olmadın, müdaxil eləmə. Deyir, yox, mən buradan heç vaxt getmərəm. Sən ya bu məsələni deyəsən, mənasın, ya da ki, mən pulu götürmərəm. Deyir, bu əsnada bir uşaq, 10 yaşında uşaq daxil oldu, çayları verdi, təzən qayıtdı. Dedi, bu gördüyüm uşaq mənim oğlumdur. 2 il bundan əvvəl bunun başında şiş əmələ gəldi. Deyir, mən apardım Məşədin ən böyük xəstəxanasının ən yaxşı həkimlərinə. Və qeyd elədilər ki, baxdılar müayinə, müalicə, gördülər ki, bu ölümcüldür. Bu üzü sağ qala bilməz. Dedim, necə yəni bu qədər pul var, bunu müalicə eləmək olmur, dedi, yox. Deyir, mən inanmadım. Apardım Tehranda ən yaxşı xəstəxanaya, ən yaxşı həkimlərə. Onlar da həmin sözləri dedilər. Dedim, yaxşı, bunun bir müalicəsi başqa digər ölkədə var. Dedim, müalicəsi yoxdur, amma müayinəsi Londonda, onlarda aparatlar var, yaxşı. Daha yaxşı baxa bilərlər. Deyir, mən elə həmən gecə milyonluq pullar tökürəm ki, tək övladım sağalsın. Getdik Londona, orada ən yaxşı xəstəxana həkim tutdum. O həkim baxdı mənə, dedi, bir 3 dənə müayinə edəcək. 3-ü də negativ çıxsa, get uşaq ucu dəfn üçün işlər hazırla. Deyir, mən də gözləyirəm, 2 dənə müayinənin cavabı gəldi. 2 negativ. Baxdı mənə, dedi, sən çox rahatsan, ha? 2-si negativdir. Biri də gəlsə, sənin övladın ölüb dəqiq. Deyir, sən bilmirəm hansı dindəsən. Nə dua bilirsən, bacar. Deyir, mən Məşəddə yaşamışam, amma nə dindaram, nə də İmam Zəhsamı ziyarət etmişəm. Deyir, üzümü çevirdim qəlbən Məşədə, dedim ki, ağa, mən sənin qonşunam, amma sənin üçün heç şey eləməmişəm, amma qonşu qonşu üçün nə yerdə gələr? Mən dardayam, sən mənim övladıma şəfaət elə, deyir, mən söz verirəm ki, sənin bir zəvvarından nə ehtiyacın varsa hamısını ödəyəcəm. Deyir, üçüncü müayinə pozitiv gəldi. Baş həkim baxdı, dedi ki, bu ola bilməz. Ya 3-ü negativ gəlmədi, ya 3-ü pozitiv gəlmədi. Təzdən 2-sini də elədilər, 3-ü də pozitiv gəldi. Deyir, mən onların sənədlərini hamısını götürdüm, gəldim. Dünən gecə yuxma İmam Zəhsalam gəldi və dedi ki, sabah bir zəvvarım gələcək, zəng edəcək sənə. Onun nə çətinliyi var, həll edərsən. Deyir, sən zəng edəndə, deyir, mən o 2 ildən sonra olan hadisə yadıma düşdü. Həmin şəxs tacir deyir ki, Məşəddən çıxanda baxdım hərəmə, dedim ki, sən necə də əziz dostsan, amma necə səni tanımışam. Hacı İstiyyədi ilə İmam Zəhsamın şəhadətinə bağlı bu haqda danışardız. Çox sağ ol, qardaş, Allah razı olsun. İmam Rıza Aleyhisselamın, İmam Həsənin də, Həzrət Peyğəmbərin də ki, bu səfər ayında şəhadəti var. Qısasında İmam Rıza barəsində ki, İmam Rıza o imamlardandır ki, Həzrət Peyğəmbər onun barəsində deyib ki, mənim bədənimin bir parçası qürbət bir yerdə şəhid olar. Bir nəfər deyir, mən İmam Rızanı təbrik edirdim Mədinədə. İmam Rıza ağlayırdı. Dedim ki, niyə ağlayırsan, səni ki, bura aparırlar, bir dənə vəzifə verərlər. Səni bir dənə vəliyyəhdiliyə və s. və ilaxir. İmam dedi ki, yox, bunların heç biri bizim şəhənimizə uyğun deyil. Bunlar əslində bizim üçün bir dənə təhlükədir, bir dənə bəla hazırlayıblar. O deyir, İmam Cavadı bir nəfər gördü, Hüseyn adlı bir şəxs. Deyir, Bağdatda İmam Cavadı gördüm ki, qarşısında bütün naz-neymət var.
Deyir, bir anlıq fikirləşdim ki, İmam Rıza heç vaxt bu neymətləri qoyub da bir də gəlməz Mədiniyə. Deyir, İmam başını qaldırdı. Dedi ki, o cür düşünmə. Elə düşünmə. Bizim üçün Peyğəmbər şəhərində duz çörək yemək buranın bütün naz neymətindən üstündür. İmam Rıza üçün böyük çətinçilik bu idi ki, cəddinin şəhərindən ayrılırdı. Mədinə bilirsən məsumlara doğma yeri olub ki, heç birində qoymayıblar orada qala. Dörd imam ki, sonradan gündür Bəqidə dəfn olunub. Allah ziyarətlərin və şəfaətlərin nəsib eləsin. İmam Rıza o imamdır ki, onun qatili özü ayaqyalın və ağlaya-ağlaya onun dəfnində iştirak edirdi. Əlbəttə, o cinayətin üstünü örtməyə xatir idi. İmam Rıza'nın şəhadəti budur ki, yəni tarixi cəhətdən, kim tərəfdən, məmun tərəfdən o oldu. Əbasət deyir ki, İmam Rıza əleyhissalam mənə dedi ki, get Harunun qəbrindən mənə torpaq gətir. Deyir, getdim Harunun qəbrinin dörd bir hissəsindən torpaq gətirdim, mən qısasını danışıram. Deyir, İmam Rıza onun qəbrinin qarşı tərəfindən gətirdiyim torpaq. Dedim ki, bunu Harunun qəbrinin qarşı tərəfindən gətirmişəm. Deyir, İmam onu iylədi, dedi ki, bu məmun oğlu istəyir ki, bu qəbrin sahibin müsəlmanların qibləsi eləyə bu qəbri və məni də bu qəbrin arxa hissəsində saxlaya, dəfn eləyə. Amma heç vaxt ona nail ola bilməyəcək ki, müsəlmanlar qibləsini dəyişə. Nə qədər ki, bizim varlığımız var, müsəlmanlar həqiqəti daim tanıyacaqlar. İmam Rıza canın qurban edib ki, bəşər heç vaxt hidayətdən azmasın, heç kimin mən haqqı tapmadım deyə bir bəhanəsi qalmasın. Bu cəhətdən də imam digər imamlar kimi şəhid olub. Çözdə qərib bir yerdə. Amma onun qürbəti də, baxın, o bayaq bir mövzu dedik ki, ya, böyük şəxsiyyətlərin gördüyü işlər də böyük olur buna xatir ki, onlar bir cəmiyyətin, bir icmanın, bir az zaman insanları əhatə eləyəcək bir iş deyil. Bunlar ümumi bəşərin qiyamətə qədər hesabın köhtələrinə götürüblər ki, qiyamətdə bunlarla hesab çəkiləcək ki, bunların gördüyü işlərlə nə münasibətdə, nə nisbətdə insan ona necə yanaşıb, o cür hesaba çəkiləcək. İmam Rıza da bu cəhətdən. Baxın, məsumların hərəsinin tarixində bir ecazkarlıq var. İmam Rızanın barəsində çox işlədilən söz budur ki, qərib ağa. Qəriblərin imamı, qərib, qürbət. Baxın, bütün qürbət həsrəti çəkənlər, bütün qürbət yaşayanlar hamısı İmam Rızanın adı ilə təsəlli tapır. Hər imamın adında bir dənə təsəlli var. İmam Rıza da qəriblər cəhətindən, qürbətdə olanlar cəhətindən adı. Əlbəttə, bir imamın vücudunda bütün kəmalat var. Amma hərəsinin adında bir bərəkəti insanlar daha çox tanıyırlar. İmam Rıza da qürbətdə can verib, qürbətdə şəhid olub. Buna xatir ki, bütün qürbətdə olanlar ondan təsəlli tapsınlar. Bütün varlıq aləmi hidayətin bir İmam Rızanın şəhadəti olmasaydı, insan hidayətini itirərdilər. Özə məzhəblərin o qədər geniş yayılmış bir dönəmində ki, vaxt azdır. Mən ona görə elə burayla yekunlaşıram ki, çox sağ olun. Çox gözəl, faydalı məlumatlar verdiniz və minnətdar ki, dəvətimizi qəbul edib gəldiniz. Allah razı olsun. Təşəkkür edirəm qardaş, var olasınız. Hörmətli tamaşaçılar, siz Global TV-nin efirində Allaha doğru verilişinə baxdınız. Sağ olun, gələn görüşlərə qədər.